30 il öncə Azərbaycan torpaqlarının 20%-ini işğalı ilə yaşanan qətliamlar Azərbaycanlı qardaşlarımızla bərabər bizim də ürəyimizi dağlamışdı. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ədalət və İnkişaf Partiyasının 7-ci qurultayında deyib. Vurğulayıb ki, 3 ölkə AİTƏT-in Minsk qrupunun həmsədirliyi adı altında bu münaqişənin həllini öz üzərinə götürsə də problemi daha da dolaşıq vəziyyətə gətirdilər. Azərbaycanlı qardaşlarımız bu süreçtə hep krizin diyalog və anlaşma yoluyla çözümü yönündə çaba harcadılar. Buna rağmen Ermənistan tarafı saldırılarına ara ara devam etmiş, diyalog kanallarını tıkayan taraf olmuştur. Geçtiğimiz yılın son aylarında Ermenistan ordusu yeniden saldırıya geçince Türkiye olarak tüm imkanlarımızla Azerbaycanlı kardeşlerimizin yanında yer aldık. Türkiye'nin desteği ve Azerbaycan ordusunun kahramanlığı sayesinde verilen destansı bir mücadeleyle hamdolsun bu kirli işgal sona erdi. Türkiye, Azerbaycan kardeşliğini daha da güçlendiren bu sürecin varılan anlaşmaya uygun şekilde neticelenmesi için takipte kalacağız.